Evin zindanının 350. bölümündeki bir grup məhbus Azerbaycanlı milli mədəni fəal, insan haqları müdafiəçiləri tərəfindən yeni mükafatlandırılan caizə alan Rıza Şahabiyə təbrik məktubu yazıblar. Tanınmış Azerbaycanlı insan haqları fəalı xanım Jalə Təbrizi tərəfindən mətbuata təqdim edilən məktubun mətni isə bundan ibarətdir. Sitat: Hər dəm ki bəzmi vəslini yad eylərəm, ta nəfəs vardır quru canım. Da feryad eylərəm. Canım gözüm türk kardeşim Rıza Şahabi. Sizin adaletsizliğe karşı ettiğiniz gayretli hareket ve kahramanlık göstermeniz takdire layık olduğu bize malumdur ve bugün tesadüfü değildir ki 1392 ilin Bəhmən ayında insan hakları müdafiəçiləri tərəfindən Kurtuluş adlı mükafata layık görüldünüz. Bu değerli mükafatın size verilmesi münasibetiyle sizi, hörmətli ailenizi ve ümumiyyətle şərəfli Azərbaycan xalqını ürəkdən təbrik edirik. Sizə can sağlığı, uzun və faydalı ömür arzu edirik. Bu mübarizə yolunda işiniz avanda olsun deyirik. Evin həbsxanasının 350. bölümü Azərbaycanlı siyasi məhbuslar tərəfindən. Qeyd edək ki, Rıza Şahabi tanınmış milli fəallardan biridir. O, Güney Azərbaycanın Şəbüstər şəhərində doğulub. Fəal milli mədəni fəaliyyətlərindən dolayı yaxalanıb və qondarma ittihamlarla 6 il müddətinə azadlıqdan məhrum edilib və hazırda Tehranın evin zindanında məhbus hayatı yaşayır. Şahabi keçen günlerde insan hakları müdafiəçiləri tərəfindən Kurtuluş adlı mükafata layık görülüb. Mükafat 2014-cü il martın 18-də Birləşmiş Millətlər Təşkilatının qərargahında onun yaxınlarından birinə təqdim olunacaq.